Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalında Stray oyun seriyasına davam edirik. Bəli, ekranda gördüyünüz Məsidi adı yoxdur. Biz Məsi qoyduq adını bilmirik, erkəkdir, dişidir. Əslində belə baxmaq da olmur, kameranı elə qoyublar ki. Nəysə, pişik, Məsi və B12 vitamin adı. İstədiyin zaman məni çağırmaqdan çəkinmə. Buradayım, yarımdımcı olurum. Muhafiz neon levhalı böyük binanın üst qatlarında oturan Momo ilə konuşmamızı söylədi. Buradan çıxmamıza yardım edə biləcək tək kişi o. Yaxşı. Deməli, yuxarıda orada, o tərəfdə, neon tərəfdə görürsünüz, neon ışıq. Keçən bölüm bu dedi ki, bizə o başda adam var, adı Momodu, nədir, Momo Tombodu, nədir, qəribə bir adı var. Dedi, onun yanına get, o sənə göstərəcək necə getmək olar, çıxmaq olar buradan. Xatırladım ki, biz görürsünüz, o hündürlükdən düşmüşük. Pişiklərlə oynadığımız, səyahat elədiyimiz vaxt, yəni üst dünyadan gəlmişik. Üst dünyadan gəlib, təzədən qayıtmağa çalışıq üst dünya. Bu nədir? Hara düşdü o? Yoxdur burada basketbol yeri, nəyisi yox deyib yox. Məl demək xoşuma gəlir bu oyunda. Çox şirin məl deyir, gördüm sizin rəyləriniz orada ayallı ayallı. Mənim kimi ayallı ayallı eləyirsiniz. Salaq bundan hamısını. Hə, salam. Tanış ol. Sushi kalkalarını izləmək xoş oluyor, amma gerçək gökyüzünü görmək istiyorum bir gün. Aa, gözlə. Gerçək gökyüzünü bəlkə buna göstərə bilərik. Bax bunu. Dünki dünya mı? Momo bir gün səni oraya götürəcəyim demişdi bana. Yaxşı, uzanmaq olur burada da. Ayal, ayal, buna bak. Uş, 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 ayal. Hah, merdemek olur. Neyse, dur, yedik. Bəst. Gedek, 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 gedek. Hatırladım ki, yuxarı, aa, biz o da yuxarı demiyorlar ki, çıxmışıq. O, bug idi. Bug idi, kiçik bir bug idi, problem deyil. Qarşı tərəfə keçə bilirik mi? Keçə bilirik. Tullan buradan bura. Buradan bura. Buradan da bura. Aha, qıfıl var qapının üstündə, ona görə buradan keçirik. Momo budur, adam deyil. Adam deyil bu, mən elə bildim adamdır ki, sağ qalıb. Sən demə adam deyilmiş. Yəni, sağ qalan. Keyfi yoxdur robotun, keyfsizdir. Nə deyir bu? Düş dünyalılar. Salam mələk. Momo, ayda insan deyilmiş, robot demiş Momo. Pardon, keçən bölümdə elə bilirdim insandı sağ qalan. Həyatda işə yaramayacaq bu, nə? Nədən gitmələrinə izin verdim ki, şimdi yapayalnız qaldım burada. Hey, sən nə istiyorsun bakayım? Dış dünya. Dış dünya rəsmi mi bu? Oralara mı çıxmaq istiyorsan? Hə, boş ver geçsin, vaxtını boşa xərcləyirsən. Xərcləyərsən. Yalnız və yalnızlıq və ümidsizlikdən başqa bir yerə çıxdığı yoxdur yəni yuxarı. Dostlarım da bu hayalə kapılmışdı, amma artıq yoxlar və burada yap yalnızım. Sonlar nə oldu, nə haldələr, heç bir fikrim yoxdur. Sonları nə oldu? Onlarla təmasa geçməyə çalışdım, amma şu düd alıcı verici çalışmır, təsis işləmir deyə. Dostlarımla birlikdə düş dünya araşdırmalarımızın notlarını tutmuşduq. İşdə gerçəkdən getmək istiyorsan notlarımı yanına al. Momonun dəftəri 1/4. Bu işdə tək başınasın. İş düşdün, yəni işim bitdi mənim. İyi şanslar. Can. Momo çox üzgün görünür. Dostlarını özləyir. Gəl bəlkə dostlarını tapmağa kömək eləyək. Bizə verdiyi dəftərə baxayım bir. Düşdünyalı manifestosu. Düşdünyaya çıxmalıyız. Bədəli nə olursa olsun. Tüm qardaşlarımızı qorumalıyız. Zürklərdən uzaq durmalıyız. Zürk yerdəki gənələrdir yəni. İmzalananlar Clementin, Zbaltazar, Dok və Momo. Momonun adı sonra eklənmiş kimi duruyor. Ha. Yaxşı, yaxşı. Məncə digər dəftərləri də bulmalıyız. Məncə də digər dəftərləri bulmalıyız. Bunu göstərdik Momoya. Daha doğrusu B12-yə. Ha, bunu heç, bu heç. Bunu bildik. Nəysə, bildim. Bu nədir? Momo ilə konuş. Salam, küçük kedi. Hələ şu işarəmiz dəftərim arıyorsan.
Dəftərlərin hamısını tapmalıyıq, hə? Qəşəy sual, qəşəy sual. Daha doğrusu qəşəy söhbət. Nə deyir bu? Şehir çapı yaklaşık 400 metre... Getdi ala, nə oldu ala? Nə tərəf fırayım bunu mən, hə. Şehir çapı yaklaşık 400 metre olan bir silindir şəkilində. 450 metre hündürlüyü var ya buranın. Yarım kilometrdən demək olar ki düşmüş. Bizimkinin üstündə bir katman daha var. Şehrin bir tavanı var gibi görünüyor və kitabların anlattığına görə ardında kocaman masmavi bir gök izi gizliymiş. Bir dənə inək şəkli yanında. Yaxşı. Nə var burada? Nəsə var burada? Xalça, xalça, xalçanı biraz şey eləmək istəyirəm. Oh! Oh! Oyuncaq. Ay yalla oyuncaq. Ah, dırnaqlarımı çeyləyə bilirəm, itiləyə bilirəm burada. Qapıda izlər də qalır, bax. Amma yox, qalmır, o çıxır. Ha, yoxsa qalır. Qapıda izlər qalır. Yox, yox olur, yox olur, get-gedə. Bu oyunun çox ağır olmaması üçün nəzərdə tutulub, tədrizən getməyə yəni. Çünki bütün prosesor bunu hamısını hesablamalıdır da yəni. Biraz da burada, biraz da burada, biraz da burada, biraz buranı da məhv eləyək. Söh, getdik. Miau. Nə var onun içində? Oh! Curiosity killed the cat. Belə bir deyim var xaricilərdə. Temaya bax. Kontrollar tərs oldu. Kontrollar tərsdir yəni. Bu dəqiqə qabağa baxıram, basıram, yana gelir. Söh, çıxdı. Qəşək, qəşək. Ya, bir şey ait hər şey qoya bilər də bildiyiniz bu oyunu. Deməli, bu tərəfdə dəftər axtarıb tapmalıyıq. Hə, bu nədir? Xatırla. Back home 2, evə qayıd 2. Xatırlıyorum ben, evə dönüş 2. Bu video oyunu xatırlıyorum ben. Tam ben yaratıldıqdan sonra yapılmışdı galiba. Peki, xatırlamıyorum. Bilim insanla birlikdə bunu oynayaraq çox zaman geçirdi. Eğlenceliydi, onu izləyirəm. Özlürəm. Nədən adını xatırlamıram? Adını xatırlamır alimin bu. Nədənsə. Maraqlıdır. Mən yenə də fərziyyəmin üstündə dururam. Mən elə gəlir ki, əslində alimin öz beynidir bu robotun içindəki. Yəni, sadəcə fərziyyədir amma yəni. Atıram. Deməli, buranı eşələdik. Burada çıx görün bura. Bura çıx. Nəsə var maraqlı. Burada yemək zad yoxdur. Bunu sala bilmirəm. Düş aşağı. Bu nədir burada? Hə, burada da dırnaq cırmalamaq. Yaxşı, da bəsdir. Dur. Pişin sım qaz zırdı, yönə zırdı bəlkə. Fizik qazadı, pişin qaçmaq azadı hərəkətləri. Bundan keçə bilmirəm, köçdüm. Tullan bura, burdan bura. Bu nədir? Nota kayıt, kayıt. Nə? Nota nəyi? Nəydi o indi? Nədir o? Nota kağıdı. Nota kağıdı. Not kağızı. Bunun adı küçük valiz. Bunu dinləmək güzel olurdu. Güzel olurdu olmağına. Düz deyirsən deməyinə. Nəysə, davamlı bildiniz uşaqlar. Buradan hara? Buradan hara? Buradan... Ay, dayan! Əlim dəydi. Gözlə, buradan hara getməliyik bəs? Yuxarıda yox. Kənarda yox. Göstər görüm, robot köməklə. Momo'nun not dəftərinə bizə verdiyi 3 dəftər daha var. Onlar da bulalım. Hadi, düş dünya haqqında bilgi toplamamıza faydası olur. Bölgədə tərk edilmiş dairələrə baxmalıyız. Tərk edilmiş dairələrə binaların çatısından hepsi görə bilmən lazım. Düş dünya logosu ara. Aha, düş dünya logosunu aramaq lazımdır. Bunu görürsünüz bu. Bu logonu tapmalıyıq. Düş dünya logosudur. Dünyanın çöldə də yəni. Gəlin bir dənə onda çıxaq. Çıxaq. Deyən o nədir orada? Gözə, gözə. Ona baxmadıq. Çevir görüm, o nədir? Dünya, dünya günəşin yaxın üçüncü gəzəgən, günəş sistemində kütlənəm, nə, nə, nə. Nəsə şeydir. Yazılar idi, oxumadıq. Divardakı simgə dəftərdəki ilə eşləşiyor. A. Bir kılavuz olmalı. Deyan. Aa, oxşuyur ya haqqıda. Buna bak. Yumru ağızı oxşar bir şeydir bak. Ora getməliyik. Bildim, anladım. Oh, burada şey de var. Bizim için qoyulub kakras. Getdik. Şöyle bu.
Ona qayr hala. Sən nə qayrsan amıq? Meh. Meh. Miau. Hoppa, yerə kraska töktüm. Və? Əsəbləşdi robot. Bu nədir bura tövmüsünüz, amıqlar? Bəs deyim də, yedin o tərəfdə oynayın. Tanış ol, bu kimdir? Haydi be. Vapora, bunun adı Vaporadır. Öbürsünün adı nədir? Nəsə, Vaporanın işinə bəhməz elədi, yerə kraska tökdü. Yerə kraska tökməyə mənası nə idi bilmirəm açığı. Qapı açıldı elə bil aşağı. Bir dən görüm, ora gedə bilirəm. Onsuz da yuxarı hər zaman qayda bilərik. Düş burdan. B12-dən yardım istə. Hə. Düşdüm, inanlar yuxarıdakı dairələrdə oturuyorlar sanki daha çox. Bu daracı sokaqlarda bir şey bulamaz. Tanış ol. Bundan tanış olmağa gəldim. Dükkanın önünü təmizləmək bana düşdü. Yenə dükkanın üstündə oynamayı bıraq artıq səni sakar sərsəri. Buna bax. İzlər qalacaq. Ax. Hə, buna bax. Qəşək. Sən kimsən? Oh, yıxılmışdın, hə? Yazıq. Nəyis, gözlə. Hoppa, bax, buranı açdıq. Bax, buna görə lazımıyım bu. Super Espirito deterjanı al. Aa, robota kömək eləyəcəyik. Deterjan da elə bil. Deterjanı götürdük, nə oldu? Paltar yoruq. Ya necə? Tutmadım temanı, amma bu şeydir, çamaşırxana türklər demiş. Çamaşırhane. Paltar yorurlar da, bura babşım. Burada. Dükkanın önünü təmizlə, dükkanı oynamayı bıraq. Gözlə yorum. Bəlkə buna necəsə kömək eləyə bilərik. Bu nədir babşə? Bu Super Spirito şişəsi epey dəyərli görünür. Biri ilə takas edə biliriz, mühtəşəm. Biri ilə takas. Aa, kimləsə dəyişməliyəm onu. Bildim. Deməli, nəsə lazımlı bir şeymiş ki, gəldim onu uğurladım burası. Yaxşı, heç bir şey. Nə vaxtsa lazım olar. Təsadüfən oldu, amma lazımlı bir şeydir. Çıxaq. Çıxaq yuxarı təzdən. Bir şey olmaq zordur. Həmişə bir şey olmaq istəmişəm. Qaqraz o bəhanə düşdü. Əlmə, daha doğrusu fürsət düşdü əlmə, bəhanə yox. Çıx buradan, buradan da yuxarı. Mənə lazım, oy, mənə lazımı qarşı tərəfə keçmək. Qarşı tərəfə mən necə keçim? Qarşı tərəfə mən necə keçim? Belə optimal şəkildə. Tullana bilirəm, qəşək. Biraz məhul deyək. Aha. Burada ilişdik, qaldıq. Yuxarı çıxa bilmirik, yox. Buradan belə. O, tanış olaq, qoca kişidir. Ah, selam ufaklık. Küçük ve tuhaf görünürsen ama bir şey var sende. Seni sevip okşasayım geliyor ama yapamıyorum çünkü bu sistemi anlamıyorum. Aa, deyirsən sığalamaq istəyirəm ama başa düşmürəm deyə eləmirəm. Tema deyə konkret. Robotlar bilmir axı bir şey sığalamağa. Yəni insanlara aid bir şeydir o. Getdik. Daha doğrusu homo sapiens deyim. Nəsənə tək yox. İnternetdə meymun videolarda görmüşəm. Aha, mənə nəsə naliyyət verdi. Biraz danışmaq, çəti. Çəti çox danışan adamdır. Ya adam, ya varlıq. Aa, çox məldədik deyə yəqin onu verdi. Eşmişdim elə bir naliyyət haqqında. Nəsə, amma ağılıma gəlməmişdi. Vsö, keçdi bu tərəf lazım idi elə bizə. İkinci dəftərdə buralarda bir yerdə olmalıdır. Aha. Aha. Şəkillərə bax. Elə bil əsl insan şəkillərdir. Prosta daha belə qəribədə, belə qatıq-qatıq şəkillərdir. Da cırmalı heç nə yoxdur. Ya var. Burası bilmirəm. Hər yerdə hər şey eləyirəm ki, birdən naliyyət zadı olar. Xəbərim olmaz. Girək açım naliyyətlərə baxım. Naliyyətlərdə nə var bu şey? Burada yatmaq. Aha, orada nəsə parıldadı. Nota kağıdı götür.
nota kağıtlarında nəsə var maraqlı. Yəqin hamısını yığsam nəsə musiqi falan ifa edəcək robot. Aha, burada. Bura nədir belə? Clementi də, vəsio dəftər, 4-cü dəftər. Bir düşyanlı dəftəri Momonun bizə verdiyi dəftərdəki ilə aynı loqo bu Clementini adına birini atmış. Hər şey plana uyğun gidiyor. Alıcı verici getmədən öncə üst katmanla təmasa geçməyi başardıq. Mərkəz denen bir yerdəşimlər, orası baskıcı bir güc tarafından kontrol altında tutuluyormuş. Az öncə Momo ilə konuştum. Gözləri, o bakış biliyorum bizimlə gəlməyəcək. Diğer dəftəri bulalım hadi. Aha, gedək başqa dəftərlər tapaq deyir. Vəsio qutardı. Burada yığacağımız şey yoxdur başqa. Burada çıxa bilmirik. Buradan. Buradan ora gedirik gözlə. Hə, buradan bura gəldik. Vəsio, növbəti dəftər. Növbəti dəftəri logo tərəfə getməliyik. Logonu tapmalıyıq birinci. Qəşəng sual. Logonu harada tapaq? Oh, nota. Təsadüfən oldu açığı deyim. Bu nədir? Ha, prosta belə eləyirsən. Ha, nə verdi bizə bu? Kapıdakı o səs nə idi öylə? Bir şey yox hər halədə. Ah, içəridə robotlar var. Başa düşdüm. Mən tullana bilmirik bunun başına. Yox. Assassin's Creed-lə səhv saldım bu oyuna. Yox, yox, gözlə, gözlə, gözlə. Məhz eləmə, eləmə. Ora getmə. Bura tullan. Bura çıxa bilirsən. Yox, buradan içəri çıxa bilmir. Onda belə düşəyək aşağı təzdən. Tak, maraqlıdır, maraqlıdır. Aha, bir dənə də loqo tərəfdə var, görürsünüz. İki də bir dənə də ora, növbəti yerə. Aha. Bir dənə buradan belə, buradan bu tərəfə, buradan aşağı, buradan da belə. Gözləyirəm, o tərəfə getməyin asan yolu yoxdur, amma bura qayıtmağın asan yolu var. Başa düşdüm. Aşağı düşüb bir də qarşı tərəfə getməliyik. Buradan belə, belə, buradan belə. Buradan, buradan, buradan hara? Buradan aşağı. Buradan da bura. Bu nəsə var orada? Çevir görüm. Takasçı, Super Spirit Osamarşı nasıl? Büyük ana gimleli Elliot programçılıq. Yaxşı. Programçılıq kursu hələ də qalıb. Görsünüz, gələcəyin peşəsi deyəndə programçılığa inanmırdı. Dünya dağılıb, hələ də robotlar programçılıq dərs deyir. Buradan çıx bura, buradan ara. Buradan bura, buradan hora. Meh. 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 Nəsə yaxşı getdi ha bu. Meh. Pəncərədən girməli elə. Pəncərə kimi bir yer olmalıdır burada. Oha. Ventilator. Ventilator. Vəsio. Çıxar bunu. Bıraq bunu. Çevir görüm burada nə yazıb. Havalandırma güc kaynağı. Hə, vəsio. Bunu hər ehtimala qarşı götürək. Birdən lazım olar haradasa. Vəsio. Bura getməliyik. Hop. Başımıza düşdü şey. Plastik. Daha doğrusu nə də onun adı, nə isə də ondan güc kaynağı. Su. İç görüm sudan biraz. Dur, getdik. Getdik, getdik, getdik. Deməli not, not kağızı hiss edirəm amma yoxdur təbii ki, hə? Boşuna hiss edirəm çünki. Çünki yalan deyirəm, hiss edib eləmirəm. Bu nədir? Hə, balaca qaz balonuna oxşayır. Nəsə var eləməli, yox, burada heç nə yoxdur eləməli. Hoppan bunun üstünə, bunu da üstünə hoppan. Buna biraz salaq, əsil pişik kimi. Buradan hara? Hə. Hə, salmaq, sal, düşür aşağı. Hə, qəşək, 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 xoşuma gəldi. Buralarda heç nə yoxdur belə gördüyüm qədər. Oranı yoxladıq, oranı yoxladıq, oradan da gəldik. Yoxdur, oradan da burayla. Belə. Deyən, orada robotlar görürəm. Bilmirəm amma ora mı getməliyik? Mih. Deyən, bununla biz gələndə niyə görüşmədik ki? Hə, bu o birisidir, hə. Tanış olaq. Olamaz, yinə mi amma? Mito, yaxşı.
Yaxşı mid. Salmaq olmur buna, salardım yoxsa. Mənə prosta maraqlıdır, robotlar kraskanı nə edir yəni? Niyə kraska atırsan ora belə? Mırta oynayır yoxsa nətər? Prosta gəldiyimiz... Aa, buna bax, burada yer var burada. Pəncərə kimi yer. Gözdə görüm, orada niyə keçməliyik biz? Gəbdən ikinci kuru gedək. Aha. Yox, pəncərə qırıq deyilmiş. Elə bildim, pəncərə qırıqdır, oradan keçməyə yer var. Vay, ilişdim ha. Aha. Kağız. Xiyarın dəftəri ardadır ki, bu bir dənə də dəftər. Ola bilməz ki, burada dəftər yoxdur. Buranı yoxladıq. O sadəcə çıxış idi də, yəni B12 göstər görüm. 2 dəftərimiz oldu, geriyə 2 tane qaldı. Bölgədəki tərk edilmiş dairələrə baxmalıyız. Binaların çatışında hepsi görə bilmən lazım. Düş dünyalı logosu. Düş dünyalı logosu tapdım da, yoxdur axı, yoxdur burada işinə. Niyə yoxdur burada işinə? Bu nədir bu arada? Ah! Zıbaltazarın dəftəri. Karpqaların altında. Aferin, bir dəftər daha. Bu zıbaltar adında birini atıldı. Orqanik yaşamın tüm izləri yox oldu, gitdi. Zuk dediyimiz yaratıqlar hariç. Hərəkət edən nə varsa hər şeyi yiyə biliyorlar gibi. Üstəlik, akıl almaz bir hızla çoğalıyorlar. Çoğalıyorlar, çoğalırlar yani. Şehirdəki kilit altında kalmaq yetməmiz gibi. Digər dəftərləri bulalım, hadi yaxşı bulalım. Bir dənə qaldı dəftər. Şurada onda. Sən demə karpqaları üstünə tullanıb salmaq lazım imiş karpqaları ki, onların içindəymiş. Heç ağlıma gəlmədi. O dərəcə, yəni, əlavə eləyə biləcəkləri, belə bir mexanika əlavə eləyə biləcəkləri heç ağlıma gəlməmişdi. Orada olduq, burada olduq. O mavidə olduq. Hatana, bax, o başda bax, görsünüz logo var. Getdik. Sonuncu logo da orada. Mənə sadəcə bir sizlə maraqlıdır. Bu oyunda yan questlər varmı? Çünki heç nə qaçıtmaq istəmirəm yəni bu oyunda. Buradan belə... Düzdür, bütün nailiyyətləri eləməyəcəm. Çünki bütün nailiyyətləri eləmək üçün bildiyim qədər 2 dəfən oyunu keçmək lazımdır. Orada bir dənə nailiyyəti nağdı 100% bilirəm var. O da ki, oyunu 2 saada keçmək nailiyyəti. Televizor. İşləyir hələ də televizorlar. Ona bax, hamısı robotdur. Montaj eləyiblər özlərini ora. Tutmadım. Ona bax. Bunlar hardan alır ki bu şeyləri? Yaymı. Hər janrda var nəsə, bax. Detektiv. Serial zat. Bu nədir? Nəyəsə baş açmaq olmur. Nə oldu? Tele... Nə? Ah, televizora baxdığımıza görə nailiyyət verdi. Vso, baxdıq hər şeyə. Söndü televizor. Nəyəsə, bəst getdik. Nailiyyət daldıq ya, durduq yerdə. Heç ağlıma gəlməmişdi. Vso, ta ki, nailiyyətlərə baxmaq lazımdır. Nailiyyətlərdə nə var, nə yox, həqiqətən. Çünki... Belə baxıram, nailiyyətlər var, hansılar ki, belə çox gizlin bir şeydir. Oha, əməli başlı kitabxana. Gəyin, sən bunun içində dəftər axtar. Ay, içində bəhməz. Piyanino. Ölmüş robot. Yapay zəkanı gerçək bir insan qədər yaratıcı olacaq şəkilli geliştirmənin yolları. Cilt 42. Süni intellekti insan intellektinə oxşatmaq üçün yollar. Başım 42-ci kitab. Neysə. Kim robot insan olmağa istəyirdi, yəni insan qədər ağıllı və burada da ölüb. Qocalığından yəqin. Kağıt al. İfa eləmək olmur. Yox, olmur. İfa eləyəcək qədər deyilik. Aha, burada nə var? Bu nədir? Oba! Yatmaq üçün yer.
Miau. Can, ay Allah, bu oyun çok mimimidir. Çok şirindi bu oyun. Konkret antistres oyundu. Böyle otur, sakitcə oyna. Çevir, bunu çevirdik. Dərin nə qədər incələmək istəyirəm uşaqlar. Ona görə yavaş templə oynayıram, yəni. Nubluqza qətiyyən eləmirəm. Oy, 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 oy. Kitabları açdım. Kasak kullan. Momo'nun defterini... Aa, defteri... Ah, burada nəsə var. Açar istəyir. Hoppa, qəşək. Bu təsadüfən aldı bu arada sizə deyim. Kitabın üstünə çıxdım, düşdü prost. Qəşək. Deməli, açar tapmaq lazımdır. Biraz şeylə, cırmaqla. Bəst. Gözlə, dəftər bu deyil, həmi? Yox, dəftər. Elə bildim, dəftəri götür. Şey var orada. İşarəsi. Çıx bunun üstünə. Gözlə, kitabları açdırmağa çalışıram. Ki, arxasında bəlkə nəsə var. Yox, arxasında heç nə yoxdur və not var orada deyəsən. Yoxsa dəftərdir? Yox. Hey Doc, senin şu kasanın anahtarını buldum. Daha diqqətli olmalısın. Yeni öğü alındı. Ah, açar. Kasayı bir kaç kitabın arxasına gömmək yetməz bilə. Aa, açarı götürdü. İncə nasıl tapdığımız seyfin. Bunu aça bilmirik, hiç asala bilmirik. Yox. Not götürdük. Gözlə, not götürdük. Əsas odur. İnanmıram bir yerdə iki dənə not olsun. Amma yenə baxarıq. Açar. Anahtar anı burada. Mənə elə gəlir ki, dəftər bunun içindədir, bax. Dedim də, dokun dəftəri. Nihayət son dəftər. Və qızıl pişik şeyin görürsünüz, heykəlciyini. Suvenirini. Bu dok adında birini almış. Haftalar sürən araşdırmalar sonunda çox güclü bir ultrabənövşəyə lambaya bir spektrometri birləşdirməyə başardım. Bununla yolumuza çıxan zürkləri təmizləyə bilməmiz gərəkir. İlk dənəmə patladı. Gerçək koşullar altında test etmək zoruna qalarım. Oh, bu dəftərdə bir not da var. Alıcı vericidə bir tasarım hatası hesabladım, amma nasıl düzəldə biləcəyini çözdüm qaribi. İşdə dənkləmə. Bu dənkləmə Momonun alıcı vericiyi tamir etməsinə yardım edə biliriz. Cihaz üst katmanlarda iletişim qura bilməmizi sağlarsa, yuxarı çıxan yolu öyrənə bilirsin. Bulduğumuz şeyi ona göstərəlim. Hoppa! Hoppa! Tema nədir? Dəftərdə son qeyddə yazır ki, alıcı verici, yəni təhsis. Təhsisdə nəsə səhv var, problem. O problemin həll eləmə yolunu tapmışam. Dok, yəni. Dok yoxsa başqa adam, nəsə. Dəftərdə onu deyir. Biz indi qayıdacaq robota, o keyfi pis olmuş ağlayan robota. Ağlayan robota göstərəcəyik ki, onu necə təmir eləmək olar. Mən yuxarı çıxmaq istəyirəm, fikir verin, əməli başlı yol var. Göstərəcəyik ki, necə düzətmək olar və o öz dostlarınla əlaqə saxlayacaq. Keyfi kök olacaq, bizə kömək edəcək. Sadəcə təxmin edirəm. Yaxşı, yaxşı, yaxşı. Bir dənə baxım görüm, yuxarı çıxmağın yolu var ya yox. Belə baxıram ki, var, amma yox. O tərəfdə keçib, nə də o tərəfdə eləmi? Dəmin görüm, yuxarı çıxa bilirəm. Yəni, ümumiyyətlə, olur. Yox, bu tərəfdə yoxdur, çıxır. Bu tərəfə çıxa bilmirəm. Pilləkənlərdən çıxa bilmirəm. Aha, belə bir şey eləmək olur. Bəlkə pəncərədən zaddan gəldiyimiz yerdən. Nəysə, yox, çıxmaq olmurmuş. Prosta polkalar imiş. Yaxşı, gedək. Deyən, o robot, robot buradadır, Momo buradadır. Yadıma düşdü. Getdik. Buradan hara, buradan hara, buradan nətər. Robotlara bax, kondisioner zat işlədirlər ya. Mi? Mi? Bir şey arada özüm əl deyir, yəni mən heç nəyə basmıram. Arada tullananda eləyəndə, güzə düşəndə. Can, ey can. Gedək. Yox, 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 amma xura yox. Getdik. Momo, amıq. Salam, küçük kedi. Hala şu işarəmiz dəftərə mi var? Aya, tapmışam ki dəftərləri. Nota qadı, zıbaltar, nota... Dokun dəftərini göstərməliyim ona.
Oo, Dok'a aitti bu. Tam bir elektronik alet meraklısıydı. Muazzam bir icat içi çağırmaktan eşiğinde hep. Diyan. Yox, tapmışam bütün dəftərləri. Bir-bir göstərməliyəm. O, Clementine notlarını buldun demək. Çox cəsurdu. Tanıdığım ən korkusuz biriydi o. Bunu göstərdiyi Zibaltazar da göstərək. Bir saniyə tüm arkadaşlarımın dəftərlərini buldu mu cidden? Hə. Ya, şu not nə? Alıcı belədə tamir edə bilirmiş. Bu inanılmaz. O halde varoşların dışı ilə iletişim qura bilmimiz gələnənənənə. Clementine Zibaltazar Dok davamızdan saçdığım için özür... Davamızdan şaşdığım için özür dilerim. Size söz veriyorum, yüzeyə çıkmanın yolunu bulacağım. Oh, dedim de, bize kömək edəcək bu. Teşekkürler, senin için de yukarı çıkan yolu bulabiliriz belki. Bu hurda alıcı vericiye tamir ettirelim hadi. Vso, tamir edirik, düzelir işimiz. Bizim de işimiz düzelir bununla. Biraz yaxın oturum, rahat oturum. Ve işte çalışıyor. Çalışıyor amıq. Benimle gel. Gel yaxşı baş. Senden gelim deyirsən, gelim de senden gelim. Yox, çünkü mikrofondan uzaq düşürəm. Şey almaq lazım deyir, bu nədir, mikrofon standı. Bir de nəsi var idi. Biraz pis gündəydi ya. Başkasına verdim. Şurası, şu binayı görür müsün? Diğerinə uzun olanı, hə. Verici o küllənin üst təpəsinə yerləşdirə bilirsən, bütün şehirlə iletişim qurardı. Dostlarım onlarda bir yerdə ola bilir. Bir çıxış yolu varsa biliyorlardı. Aha. Zürklərdən sıyrıla biləcək kadar küçük ve çevik olan bir sən varsın. Sana ihtiyacımız var. Küçük düşdün yola. Bizi gökyüzünə çıxar. Cani. Can deyir ki, bax, o binanı görürsən uzun. Oo, ona bax. Oo, binaya nətər gev çıxaq. Buradan kabel var orada yedən. Qayıtmaq üçün de, yoxsa getmək üçün? Məncə şart ki, qayıtmaq üçün. Bir dənə yoxluyum. O qayıtmaq üçün. Gedək. Çünki ora daha hündürdü. Ora daha hündürdü. Hündürdən elə bil alçağa doğru getmək lazımdır. Dətta. Çatılar. Burada da biraz, burada da biraz. Ox, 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 ox. Və balaca poxlar yenə oradadır, gənələr. Yaxşı, gənələr oradadır. Gənələrdən dedi ki, ultrabənövşəyi işıqlar qoruyur, amma hələ ki yoxumuzdur. Düşmanlar çəkmək üçün miyavla. Gəlirlər. Sən öl, buna bax. Aa, bu bilirsiniz hansı mexanikadır? Inside oyunu yadınızda balaca uşaq ət parçaları falan. Oradakı mexanikadır. Baş qatırsan. Yox! Yox, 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 yox. Ayda. Ayda, düz bucağı tutuzduramadım. Düz bucağı tutuzduramadım. Ona görə öldüm. Çox tez gəlirlər. Deməli bunların əlinə düşmək olmaz. Yaxşı. Amma əsas odur ki, başa düşdüyünə varmaq lazımdır. Hər ölüm daha bir yeni təcrübədir. Əgər qoy hamısı gəlsin bura. Bunlar gördükləri hər şeyi yiyən varlıqlardır, qəribə. Ay, çox qəşəng. Son momentdə. Arxamıza gəlmirlər? Yox. Ama burada var. Aha. Qəşəng sual. Aa. Bunlara bax. Yani uğraşlar. Konkret headcrab'a oxşuyur. Headcrab'dan o inside'daki topuş adamlarla bir şey. Belə eləməliyib onda. Vso, bu da belə qaçdıq onlardan. Buradan hara çıxmalıyıq? Buradan belə də getmiyorlar ama yox. Yox, yox, yox. Qırmızı ışıq saçan yerlər bunların çoxaldığı yerlərdir. Belə başa düşdüm, hə? Düzdür. Aha, bizə oyun haransa göstərir. Buranı, hə, xatırla. Bura nədir? Şehir neon dolu. Hər zaman böyle değildi.
Çox katı enerji kısıtlamaları vardı, özellikle de varoşlarda. Ama millet sürekli karanlıkta durmayı kaldıramadı. Bir gün biri bir sürü gökkuşağı lambası yaktı. Evin her yerine neon levhaları kaplamıştı. O kişiyi alıp götürdüler, bir daha da gören olmadı. Ama insanlar umudu görmüş oldu ve aradan çok geçmeden herkes evini ışıkla doldurmaya başladı. Baskıcı zalimlerin yapabileceği hiçbir şey yoktu. Bu insanların renkleri tekrar görebilmesinin bir yoluydu işte. Dış dünyadaki gibi. Faydası da oldu bence. Yaxşı. 11% xatirələr yığmışıq. Buradan hara devam edirik? Belə. Bu taraf. İndi əsas sual. Təzən tolamalıyıq bura. Momentum. Fizika. Buradan önce biz bir dəfən eləmişik. Kamera var burada elə. Ayda işləmir kamera. Dedim indi başını sallayacaq belə ki, hə. Bu belə. Buranı onsuda bir dəfən belə bir şey eləmişik. Bu belə katapult. Katapult nailiyyəti verdi bizə qəşəng. Deməli bax bu binaya çıxmalıyıq. Görürsünüz, uzaqda şeylər var. Deməli, ah, fırtılıqlar. Və oyun save oldu. Uyda, bu nə dala? Deməli, mən oyundan bildiyim qədər keçən bölümdə də izah elədim. İnsanlar yerin altına girdilər, çünki yerin üzünə pox elədilər də. Yerin altında da sağ qalmaq üçün nəsə... Kapıyı hakli. Oy. Aa, yox. Bunlar şey oldu, girdilər ora. Qorxdum ola. Nə partlayır? Mən indi bilmirəm bunları. Hə, vəsio, bunları bu tərəfə aparmaq lazım idi, gördünüz? Təsadüfən də olsa elədik. İnsanlar dünyanın üstünə pox elədilər, ona yerin altına girdilər ki, burada yaşasınlar, özü yerin üstünü xilas eləyə bilmədilər. Göz görə görə. Tanış mənzərədilər, tanış vəziyyətdilər. Yerin altına gəldilər, yerin altında nəsə xüsus bir bitki vasitəsilə oksigen almağa başladılar, amma gördüyünüz kimi həmən bitki görürsünüz də nə günə qoydu. Nə bax, hər yeri o fırtılıqlardan yaydı. Maraqlıdır, bu barədə çox öyrənmək lazımdır. Çox maraqlıdır ki, ümumiyyətlə necə oldu ki bunlar yarandı da, yəni bitkidən belə varlıqlar haradan çıxdı? Çox orada onlar da eləmə, zurqlar. Ya yox. Aha, ümid edirəm ki o şariklərin içindən o fırtılıqlar çıxmayacaq. Amma nə söyləyəmə damıb gəl olacaq. Neyse, yox, olmadı. Olmadı, şükür ki olmadı. Aha, binanın içindən girməliyik. Aha, görmürəm axı yeri, hə. Aa, xoşuma gəlmir bən musiqi. Təhlükəli musiqi oxuyur bir dəqiqə. Çox belə intensiv. Təziq altında saxlayan musiqi. Aha. Çox qəşəy, başa düşdüm. İndi bir dənə yolumuza baxmaq lazımdır. Aha, fırtılığın içinə girəndə... Buradan bura tullan. Düzmü gəldi mi? Və amıx, olmaz. Onu axtırmağını gördünüz. Mənə yeganə maraqlı... Hə, o tərəfdən gəldim onsuz da. O tərəfdən gəldim deyə orada... Ah! Hamısını binadan attım. Düyüm lan, hamısını binadan ata bilərəm. Tullanın da amıqlar. Qəşəyə davam eləyin. Buradayım. Bax. Qəşəy, təzə, sveji, pişiyyəti.
Qaşaq. 3 dənə az qaldı. Bir dənə, yox 2 dənə. Bir dənə. Bir dənə qaldın. Amıq da yaxşı bacararsan. Qaşaq. Bu da belə. Aslında heç ehtiyac yox idi onu orada eləməyə. No, bilirsiniz də bu Assassin's Creed'de insanları öldürmək kimi bir şeydir. Belə məcburi deyil ama ləzzət eləyir. Aha. Burada bu varsa deməli burada haradasa onlardan var. Onlardan haradasa varsa bir dənə baxaq, incəliyək hər ehtimala qarşı. Aha, mən onları oradan çıxarmalıyam onda. Aydındır. Mən onları çıxardıb qapını, ay, təzədən qapını xəkləməliyəm içərdən, başa düşdüm. Bağla qapını, bağla, bağla. Haha, amıqlar, qaldınız burada. Sadəcə olaraq bir dənə məqam da var ya burada. Mən ümumiyyətlə düzmə elədim, yəni lazım idi mən onu eləmək. Biziz niyə? Haradadırlar ya onlar? Hə, pişik əti. Yox, risk eləməyim pişik əti deyib. Bunu niyə bura qoyublar? Məlum məsələ bu tərəf. A, yəqin buradan o tərəfə tullanmaq üçün. Onda nə mənası vardı bunları içəri salmağın? Yox, onun üçün deyilmiş. Ayda, bunu çölə çıxarmalıyam. Düzmü dedim? Bunu çölə çıxarmaq üçün... Yox, düzdür hər şey. Düzdür. Bunu səri saldım. Bak, belə bir şey eləməliyəm. Həbs, yox, bunları da səri salmalıyam. Düzdür mü? Bunları təzdən çarı salmağın mənası da yoxdur. Yalandan vaxt itirirəm. Pisoda budur yani. Ha, o tərəfdə mavi şey var ki, xatirələr üçün. Qayıt. Deyirəm, orada nəsə var. Orada xatirələr var. Xatirə daha doğrusu. Neko. Neko pişik deməkdir bu arada Yaponca. Neko, hə. Neko Group. Atıq yönetimi sorumluluğu onlar üstlənmişdi. Şeydir, tullantılar söhbəti. Üst katlamanın çöpləri varoşlara dolub taşımaya başlayınca tüm çöpləri çözününcə sokacaq bir xarakteri bakteri kəlişdirməyə çalışdırdılar. İnsanlar yox olduqdan sonra bakterilər mutasiyon geçirdi. Sürəkli büyüdülər, çöpdən fazlası yer oldular. Aaa, zırkla, gidelim hadi. Pardon, deməli zırkların yaranma tarixidir. Bu şirkət Neko şirkəti tullantıları, yəni zibilləri məhv eləməyin bir yolunu axtarırdı. Bakteriya yaratmaq istəyirlər, hansı ki zibilləri yiyəcək. İnsanlar yox olandan sonra da bakteriyalar başladı böyüməyə, mutasiya eləməyə və oldu zurqlar. Yəni bu ətrafda hər şey olan zurqlar o bakteriyaymış əslində. Uğraşdıq. Aha, yaxşı, bunlar belə... Aha, xiyarara bax. Xiyarara bax. Nə var sizə orada? Burada da var. Hə, qabaqda gözlər görürəm. Yoxsa onlar deyil o? Yox, onlar deyil. Burada bu var. Hoppan görüm. Miau, hə. Lift. Lift düşənə qədər bütün hamısı bura qalacaq. Qəşəng, əla.
Başım bunlarla böyle oynamalıyım biraz. Lift düşene kadar. Aslında bunları aktırmak söhbətindən qeşəçinə sala bilər, hə? Görürsünüz. Ayda yazıq pişin çıxartdığı səsə baxın, ürəyim ağrır yerlərə. İncidirlər o səsi çıxardır. Pişiyi incidən vaxtı gələn səs. Davaya bura gələcəklər bu dəqiqə. Oha, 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 buna bax. Buna bax. Bildiyin gəmiricidir də elə bil. Nə ey bəzər şeylər dala. Siz nəyə oxşuyur? Qabları yursan, umuvalnikdə ət parçası qalır birdən mən çəlçimdə. Ha, ət parçasına oxşuyur. Burası da dirilib elə bil. Aha, burada zurqlar yoxdur ki. Yoxdur. Qəşək. Gəldi, çatdıq hədəfə. İşte burada alıcı vericiyi bu antenə yerləşdir. Yaxşı. Onu da başa düşdüm də yəni. Öyək olan. Pso? Aa, ona var orada vedrə gözləyir bizi. Aha. Və... Divara baxın, nə hündürdü. Ah, buradan daha hündür var imiş bina. Mərtəbə olaraq, divar olaraq. Uyda. Fikir verin, divarın arxasında bir dənə də divar var, hündür. Bunu yəqin nəzərdə tuturdu ki, daha üst qap divar var. Notların birində demişdi. Aha. Manzaraya baksana, buradan bakınca çok güzel. Məncə də şimdi hatırlıyorum, şehir bu sığınakta, bu sığınaqdır əslində. Sığınacaqdır bura. Sığınacaq. Şunlar yıldıza benziyor ama şehrin tam sızdırmaz tavanındaki mühür dolguların yerini işaretleyen ışıklar sadece. İnsanlık kendilerine düş dünyadan korumak için bu dış kabuğu inşa etti. Ama bu da bir bedele geldi. Kimse dışarı çıkamıyordu. Dış dünyaya tam bir felaket yeriydi. Dış dünya tamamen çorak, yaşanmaz ve tehlikeli bir yer. Neter yani bir şeyler yaşıyor orada. Ama sen oradan geliyorsan eğer tekrar güvenli hala gelmiş demektir. Verdiğimiz söz sırf dış dünyaya gitmekten ibaret değildi. Şehri de açacaktım. Hala neden bazı anılarım geri alıyor, bazıları gelmiyor anlamıyorum. Ama amacımın bu olduğundan eminim. Şehri açmak zorundayım. Gel geri dönüp Momo'yu bulalım. Hadi vericiyi bağladığımıza göre yardım alabilmemiz gerekir. Aha, demeli 5 tane büyük hatıra var vacib. Bir de xırda xatirələr var, bir de fərqli xatirələr var. Nəsə çox qəşəng. Deməli öyrə kullandım onsuz da. Deməli tema belədir. Yəni ardıcılığı bərpa eləməyə çalışıram beynimdə. Ha, mən də deyirəm bu nədir? Söhbət nə tər baş verib? Deməli insanlar yerin üstündə boşun fəlakət gətirirlər. Yerə xilas edə bilmədilər. Yerin altına girdilər. Yerin altına girəndən sonra bu yerin altında yığılan zibilləri məhv eləmək üçün bir şey axtardılar. Bakteriya yaratdılar. Yaratdılar, insanlar yox oldular. Yox olandan, amma yox olmanın səbəbi bilinmir. Yox olandan sonra da bakteriyalar inkişaf elədi, mutasiya oldu və oldu hər şeyi yiyən zurqlar. Aha. Və üstündən neçə əsir keçib biz geri qayıdırıq. Daha doğrusu biz yuxarıdan gəlirik, pişiklər yaşayır yəni yuxarıda. Deməli yuxarıda yaşayış var. Robot da onu deyir ki, sən yuxarıdan gəlirsənsə, deməli, dünya yücə əvvəlki halına qayıtdı, yəni yaşanacaq yerə döndü. Ox, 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 gözlə. Bunda salım, bunda salım, bunda salım, çünki pişiyəm. Bu hara getdi, ola? Gözlə, bunda salım. Bunu salmamış bölüm bitirməyəcəm. Yə 10 dəqiqədə burada mən bunu aparsam, salacam bunu mən. Gəbirə, gəbirə, gəbirə. Neyse, məncə artık sizinle sağollaşmaq vaxtıdır. Bu bölüm artık geldi, 50 dəqiqəyə zada yaxın bir şey oldu. Məncə çok maraqlı bölüm idi. Aslında oyunun özü maraqlıdır, her şey maraqlıdır. Ona göre de vaxt necə keçdi, necə geldi, getdi, heç xəbərimiz belə olmadı. Sağollaşıram sizinle. Stray seriyasına baxırdınız. Artık növbəti bölümdə görüşənədək.